güzel. Bizim ehtiyatlı olan hərbisimizin kızı rəssamlı o çəkir. Şəhidlərimizin şəkilini bir-bir təqdim edir şəhid analarına. Arzusu idi ki, cənab generalımız Polad Həşimovun şəkilini anasına, ailə üzvlərinə təqdim eləsin. Şükür o gün bu günə qismət oldu. Allah hamısının köməyi olsun, Allah şükür əvəzimizin də canını sağ eləsin ki, şəhid anaların belə sevindirir. Hər birinizin başına dönərim, ana da. Hər birinizin qarşısında baş əyərəm. Allah sizdən də razı olsun. Bütün şəhid olan qardaşlar hamısı. Hamımız bir ananın övladları. İndi vətən bizim üzrə. Vətən kasıbım. Hə, heylə gəlir. Getdi, deyək. Vətəni qorumaq lazım. Allah sizlərə inşallah yaxşı olsun. İnşallah. Dəyərli izləyicilərimiz, Polad Həşimov, milli qəhrəmanımız, gözəl şəhidimizin anası. İzləyicilərimiz, qəhrəman Polad Həşimovun, dəyərli şəhidimizin anasını alqışlarla daxil etdilər içəri. Gənc rəssamımız Suğra müəllimə Polad Həşimovun çəkdiyi şəkildə anasına hədiyyə etdi. Thank you.
gelince göre bir dəqiqəli sükundan onların hatırasını yad edirik. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Mən sizin hər birinizi salamlayıram. Qonaqlar demirəm, çünki bu 44 günlük müharibədə bizim qazilərimiz də, şəhidlərimiz də sübut elədilər ki, bu torpağın heç yerində biz qonaq deyil. Heç kim qonaq deyil. Çünki bir vətən uğrunda bir savaşdılar. Bir torpaq uğrunda savaşdılar və mən haralıyam, sən haralısan demədilər. Hər kəs bir-birinə qardaş oldu və torpağın heç bir qarışında bizim yad olduğumuzu sübut eləmədilər. Ona görə mən heç birinizə qonaqlar demirəm. Hamımız burada doğmayıq, bu torpaqda doğmayıq və bu 44 günlük savaş bunu sübut elədi ki, biz birik, birlikdə də güclüyük və bundan sonra da güclü olacaq. Və belə deyək, bizim bu məclisi açıq elan edirəm və sözü ilk olaraq verirəm layihənin, təbii ki, bu gözəl layihənin təşəbbüskarları var, belə deyək, rəhbərləri var. Zaur Qafarova və eləcə də Firəngizə. Buyurun, elə xanımdan başlayın. Gecə, əziz dostlar, dəyərli qonaqlarımız, hər birinizə salam deyirəm. Təşəkkürümü bildirirəm bu gözəl gündə bizi tək qoymadınız, bizim yanımızda oldunuz. Şəhid analarının qarşısında baş əyirik, şəhidlərimizə Allahdan rəhmət, qazilərimizə şəfaət edirik. Və bir də sizə təqdim etmək istəyirəm ki, bugün biz Real Xəbər Ork İnformasiya Agentliyi Əskər Qardaşım layihəsi, bizim məqsədimiz 44 günlük vətən müharibəsində iştirak eləmiş hər bir Azərbaycan əskərinin yanında olmaq, onlarla bir yerdə olmaq, onları unutdurmamaq. O şəhidlərimiz ki, parça-parça olmuş Azərbaycanı bir daha tamamladılar, bütün bir Azərbaycan etdilər. Bizim məqsədimiz, niyyətimiz bu şəhidlərimizi unutmamaqdır. Bir daha əlinizə təşəkkür edirəm. Buyurun, canım. Hər birinizi salamlayıram, xoş gördük. Real Xəbər İnformasiya Agentliyi adından sizə dərin təşəkkürünü bildirirəm, dəvətimizi qəbul edəyiz. Başda Beyləqan rayon icra hakimiyyətinin nümayəndələri olmaqla hamınızı salamlayıram. Təşəkkür edirəm. Xoş gəlmişsiniz. Biz də təşəkkür edirik sizə bu gözəl məclisi təşkil etdiyinizə görə, hər kəsi bir araya topladığınıza görə, Yaşar Səfərova dərin təşəkkürümüzü bildiririk. Və təbii ki, belə baxanda belə bir məclisi təşkil edilmək hər birimizin borcudur, amma ona da bir təşəbbüskar lazım idi ki, təşəbbüs edilir, sürdürüz. İndi isə mən bu məclisə, bax bu səhnəyə belə bir şəxsiyyəti davət edirəm ki, onun soyadını eşidəndə artıq bilirik ki, söhbət kimdən gedir. Və bugün biz hamımız o insanın, o şəxsiyyətin, onun evladı sayılırıq. Çünki belə bir deyim var, Türk millətinin, yəni biz də Türk millətinin, biz bir ölüb mindirilərik. Və bura mən Səmayə xanım, Həşimovanı dəvət edirəm. Soyadından artıq bəllidir ki, o kimin anasıdır? O bizim generalımız Polad Həşimovun anasıdır. Buyurun. Hamınızı salamlayıram. Beyləqan rayonunun cəmaatın hamınıza öz salamlarınızı gətirmişik. Çox sağ olun. Biz bir Azərbaycanlı olaraq tüm Azərbaycan xalqının gəncləri, cavanları ona təşim olduqdan sonra ayağa qalxdılar və 30 illik bizim qürurumuz yenmişdir. Bu cürdə qürurumuzu Azərbaycan gəncləri Polad Həşimovun şəhid olma sahnə ayağa qaldırdılar. Torpaqlarımızı azad edədilər. Bizim şəhidlərimizə Allah rəhmət eləsin. Qazilərimizə Allah can sağlığı versin. Onların Allah versin şəfaların və bizim millətimiz çox gözəl millətdir. Sağ olsunlar. Azərbaycan xalqı sağ olsun. Bütün rayonları mən bölgələrə bölmürəm. Bölgələrə bölmək lazımdır, öyle biz hamımız Azərbaycanlıyıq, biz Türkük. Türk xalqı sağ olsun, Azərbaycan xalqı sağ olsun. Ona görə də mən bütün Türk xalqı adına, Azərbaycan xalqı adına, öz xalqımı ürəkdən salamlayıram, onlara can sağlığı arzu edirəm. Belə evlatlar, dəyərli evlatlar, qürurlu evlatlar yetişdirdikləri üçün onlara təşəkkürümü bildirirəm. Şəhid analarına, şəhid atalarına, öz təşəkkürümü bildirirəm ki, qürurlu evlatlar böyüdüblər. Qürurla, qorxmadan, çəkinmədən getdilər, öz torpaqlarımızı yağı qışmandan azad edə bilər. Oldular, onları çağırdılar.
qazilərimiz oldu, qorxmadan, çəkinmədən düşmən uğrunda döyüşdülər, bir ayaqlarını itirdilər, bir gözlərini itirdilər, bir əllərini itirdilər. Biz hamımız bir Azərbaycanlı olaraq, bir Türk olaraq qazilərimizə borcluyuq, şəhid ailələrinə borcluyuq və qalan bizim cavanlarımıza Allah dəyməsin, Allah bir də onlara belə pis günləri qismət eləməsin. Sağ olsun Azərbaycan xalqı, sağ olsun bizim cavanlarımız, bizim gənclərimiz, sağ olsun bizim xalqımız. Biz qorxmaz xalqıyıq. Azərbaycan xalqı çox mərd xalqdır. Ona görə də mən həmişə deyirəm, Azərbaycan xalqı türkdür. Biz Azərbaycanlıyıq, biz türkük. Bir nəfər kimi hamımız türkük. Sağ olsun xalqımız, gururlu xalqımız. Başı dik tutan xalqımız, sağ olsun. Bizim xalqımızın həmişə başı ucadır. Biz heç vaxtı ermənidən qorxmuruq. Erməni hər vaxtı bizdən qorxub və bundan sonra da qorxacaq. Ona görə də erməni türk sözü eşidəndə qorxur. Nəinki gəncin görəndə. Ona görə də mən deyirəm, sağ olsun bizim xalqımız. Biz türkük, türk də qalacaq. Sağ olun. Əvvəla hər birinizi Beyləqan rayonu icra hakimiyyətinin başçısı, icra hakimiyyətinin aparatı, ümumiyyətlə Beyləqanlar adından hər birinizi salamlayır və bir daha xoş gəlmişsiniz deyirəm. Çıxışımın əvvəlində təşkilatçılara minnətdarlığımı bildirirəm. Çünki o şəhid ailələrini, qaziləri bir yerə yığmaq, görüş keçirmək, əslində onların yarasına hardasa mərhəm olmaq, onların dərdinə şərik olmaq kimi bir məqsəd daşıyır. Bildirmək istəyirəm ki, 44 günlük vətən müharibəsində Beyləqan rayonunda öz şücaəti ilə mübarizliyi ilə seçildi. Bu şəhidlərimizin sayının çoxluğu da bunu sübut edir. Beyləqan ən çox şəhid verən rayonlar sırasındadır. Qazilərimizin sayı digər rayonlara nisbətən daha çoxdur. Bu da onu göstərir ki, Beyləqanlar hər an, hər dəqiqə vətən torpaq uğrunda, bayrağımız uğrunda, xalqımız uğrunda mübarizliyə atılmağa, canından, qanından keçməyə hər an hazır bir rayondur. Bildirmək istəyirəm ki, 44 günlük vətən müharibəsi zamanı Beyləqanlılar həm arxa cəbhədə, həm ön cəbhədə mübarizliyi ilə seçildilər. Və çox şadıq ki, bu qələbədə Beyləqanlılar olaraq bizim də öz imzamız, öz payımız oldu. Beyləqan 1-ci Qarabağ müharibəsində də öz qəhrəmanlığı ilə seçilmişdi və həmin dövrdə 93-94-cü illərdə elə Qarabağ müharibəsinin taleyi də, 1-ci Qarabağ müharibəsinin taleyi də Beyləqan cəbhəsində həll olmuşdu. Ulu Öndər Heydər Əliyevin Beyləqan cəbhəsinə gəlişi, əskərlərlə, zabitlərlə, hərbiçilərlə görüşü, onlara verdiyi dəyərli tövsiyələrdən sonra sülh müqaviləsi imzalandı və 30 il müddətində Azərbaycan öz nizami ordusunu yaratdı. Azərbaycan bir daha gücləndi, qüdrətləndi və beynəlxalq arenada ona qarşı olan qərəzli münasibətlərə baxmayaraq yenə də öz möhkəmliyini, öz gücünü daha da artırdı və bugün şükürlər olsun ki, parlaq bir qələbə qazanmışıq və bu qələbəni biz şəhidlərimizə, şəhidlərimizin ruhuna, qazilərimizə minnətdarıq. Çünki torpaq uğrunda ölən varsa vətəndir. Bugün qara torpağı vətən edən məhz bu şəhidlərimizdir. Mən çıxışımın sonunda bir daha şəhidlərimizə Allahdan rəhmət diləyir və onların ailələrinə səbr arz edirəm. Allah qazilərimizə can sağlığı versin, Allah Azərbaycan xalqını qorusun, dövlətimizi dövlət qarşısın. Dikkatinize göre bir Asim Aliyev'i davet etmek istedim. Ben de yarış olup gazilerimiz adından çıkışıyorum. Ben de öz növbemde bütün hayatım iştirakçılarını salamlayıram. Ve biraz bana çatırdı danışma. Kimin kapıp karşısında neyi lazımdı danışıyor. Sadece burada şehirde anılar var. Onların karşısında danışmak ben çatırdı. Mən onlara gələn əyaqlarım var olsun deyirəm. Tədbir təşkilatçılarına minnətdarlığımı bildirirəm. Biz özümüz də bilmədən Azərbaycan Respublikasının 86.6 min kvadrat kilometr ərazisi var. Özümüz də bir-birimizi tanımadan, burada qazi qardaşlarım var, tanımadan. Bir-birimizi tanımadan Ali Başkanlığa Cənab Prezidentin dəmir yumruğu olur. İşğal altında olan 17.2 milyon kvadrat kilometr ərazimizi bu şəhidlərimizin sayəsində işğaldan azad edirik. 194 kilometr müdafiə zolağından bir-birimizi tanımadan dəmir yumruq olduq və hücuma keçdik. Vətənimiz, millətimiz, bayrağımız uğrunda
döyüşdük, şəhidlərimizin qanı bahasına topaqlarımızı azad edək. İndi biz bir-birimizi bu tədbirə gətirirəm. Layihənin də adın əsgər qardaşlıq oyunumuzdur. Biz əsgərlər bütün Azərbaycan xalqının qardaşlarıyıq. Amma qardaş olur da belə deyək. Bütün Azərbaycan xalqına qardaş oldu. Şəhidlərimiz bütün Azərbaycan xalqına qardaş oldu. Amma bütün Azərbaycan xalqı bəziləri bizə qardaş və batı ola bilmədi. Mən bu əsgər qardaşın layihəsində yürən təşəkkür edirəm. Mətlarımı bilmirəm. Şəhid anaların qarşısında baş əyirəm. Çox sağ olun. Sizə də uğurlar arzulayan tez-tez belə tədbirlər təşkil edin. Biz də gələk qazi qardaşlarımızı, analarımızı tanıyaq. Ümumiyyətlər alın. Teşekkür ederim. Çok sağ olun fikirlerinizin göre ve inşallah ki bu dövüş çok halkı birbirine birleştirecek. O insanlardan ki gireyirsiniz, eminim ki zamanla onlar da bu halkın bir nümayetlisi olduğu dərk edib daha da möhkəm olacaq. Şehit atası Həsən Öfşir Əslanəlioğlu, şehit Həsənzadə Familin atasıyam. Allah bütün şehitlerimize rəhmət eləsin. Bu tədbiri təşkil edənlərə də sağ olsun. Minnettarım. Ben Gazi Heydarlı Orhan. Orada Gazi Alışan'da. Tavşken. Tavşken sıkamaterinde. Tavşken sıkamaterinde. Benim adım Mezahi Seferov'du. Benim atam bu muharibədə Gazi'dir. Gazi Vüqar Seferov. Sağ olsunlar ki, belə şəhidlərimizi unutmayıblar. Şəhidlərimizə görə belə tədbir təşkil ediblər. Mən təşəkkür edirəm hərbinizə və artıq gördüyünüz kimi bizim bu tədbirimiz sona çatır. Bu adımı deyək ki, bu tədbir sadəcə olaraq sona çatır. Amma bizim nə qədər ki, şəhid anaları qarşısında borcumuz var, heç vaxt başa çatmayacaq. Ömrümüzün sonuna qədər onlara borcluyuq. Və nə qədər ki, biz şəhid analarını öz anamız biləcəyik, nə qədər ki, şəhid evladlarını öz evladımız biləcəyik, bu çatmaq heç vaxt məqlub olmayacaq. Və hər zaman da qəhrəmanlar yetişdirəcək. Mən bir vətəndaş kimi, bir hərbiçi qızı olaraq əlimdən gələni etməyi özümə borc bildim. Allah şəhidlərimizə rəhmət eləsin. Şəhid ailələri qarşısında baş əyirəm. Qazilərimizə də can sağlığı versin. Abey Vasif Nadiroğlu, İkinci Qarabağ məhəlləsində yaralanmışam. Süleyman Kərim məhəlləsində yaşayıram. Allah bütün şəhidlərimizə Allah rəhmət eləsin. Qazilərimizi içimlər qarşıq Allah rəhmət eləsin. Əliyev Ramil Yusifoğlu, Beyləqan rayonu Kəbir kəndinin sakini. Mən də bu gün öz növbəmdə bu tədbir iştirakçılarının hamısını təşəkkür edirəm ki, belə bir tədbirdə bizləri yaddan çıxartmayıblar. Sağ olsunlar. Sağ olun. Əliyev Ramil Yusifoğlu, Beyləqan rayonu Kəbir kəndinin sakini. İkinci Qarabağ müharibəsində ağır yaralanaraq sağ qıçam itmişəm. Allah prezidentimizə can sağlığı versin, şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə də şəfa versin. Sağ olun, çox sağ olun. Minnətdar. Bacı.
Duracaq son yerimiz. Bəlkə şəhadətdir bacı. Öpürəm qəddi bükülmüş atamın dillərini. De ki oğlun çox uzaqlarda silamətdir bacı. Qoy anam ağlamasın. Ağlama düşmən zeminər. Məni tapşırsın Hüseynə. Bu kifayətdir bacı. Şəhidlərin ruhu qarşısında baş əyirəm. Başını diş tut şehit anası. Çünkü senin belə qəhrəman oğlun var. Şəhid Quliyev Hüseynin atası Quliyev Aydın Hüseyin oğlu Beyləqan rayonunun Örəqərə qəsəbə sakini. Bugün Beyləqan rayonunda şəhid ailələrinin, qazilərin iştirakı ilə Beyləqan rayonu icra hakimiyyətinin təşəbbüsü ilə çox gözəl bir tədbir keçirildi. Tədbirdə general Bolat Həşimovun da anası iştirak edirdi. Və digər qazilərimiz, şəhid ailələrinin bütün üzvləri iştirak edirlər. Çox sağ olsunlar, minnətdarıq. Bizi belə tədbirlərə dəvət elədilər üçün. Çox arzu edərdim ki, belə tədbirlər silsilə şəkilində olsun, davamlı olsun və şəhid ailələr də bir-birini tanısınlar, bir-birinə münasibət qursunlar. Sağ olsunlar, çox sağ olun. Sağ olun. Sağ olun.